Xəbərlərimiz davam edir. Noyabrın 1-də keçiriləcək Milli Məclisə seçkilərlə əlaqədar məntəqə seçki komissiyaları üzvləri üçün Astara rayonunda da 3 günlük hazırlıq treningləri keçirilib. 77 saylı Astara Dairə Seçki Komissiyasının inzibati binasında keçirilən təlimlər zamanı aşağı seçki komissiyaları üzvlərinin peşə hazırlığının artırılmasına yönələn əyani vəsaitlərdən istifadə edilib. Məntəqə seçki komissiyalarının üzvləri səsvermə prosesi, seçki prosesində müstəsna hallar, səslərin sayılması və protokolların doldurulması da daxil olmaqla seçki günü prosedurları barədə ətraflı məlumatlandırılıblar. Bu isə seçkilərin sahəsində onların bilik, bacarıq və işgüzar vərdişlərinin daha da təkmilləşdirilməsinə xidmət edir. 3 gün davam edən treningdə praktiki məşğələlər zamanı müxtəlif mövzular ətrafında müzakirələr aparılıb və iştirakçıları maraqlandıran suallar cavablandırılıb. 77 saylı Astara Dairə Seçki Komissiyasından verilən məlumata görə, dairəni əhatə edən 44 məntəqənin hamısında təlimata uyğun bütün prosedurlar həyata keçirilib. 38.712 nəfər seçici qeydiyyatdadır və hər bir seçicinin səsvermə hüququndan istifadə etməsi üçün bütün lazımi şərait yaradılıb.